Əziz əzizlər, demək, sərgidə bizim təqdim elədiyimiz layihələrdən biri də Baytaraz layihəsidir. Touchscreen-də indi sizə təqdimatını göstərəcəm. Baytaraz təzə başladığımız layihədir. Baytarlıq Elmi Tədqiqat İnstitutu ilə bir yerdə elədiyimiz layihədir. Müxtəlif devicelardan istifadə eləmək olur, cib telefonundan, kompüterdən, web platformadır. Məqsəd nədir burada? Demək, gələcəkdə fermerlər Baytaraz saytına girərək, yaxud aplikasiyasını açaraq, heyvanların xəstəliyinin hansısa simptomu haqqında orada sorğu eləyir, yəni sual verir. Tutaq ki, deyir, qoyunumun dili bənövşə rənglidir. Və yaxud heyvanım qızdırır. Və yaxud keçi ayaq üstündə diyana bilmir. Və bütün bu simptomları deyəndən sonra hansı simptomu? Proqram avtomatik o simptoma uyğun xəstəlikləri tapıb çıxardacaq fermerin qabağına. Və daha sonra təfriqi suallardan sonra diaqnoz qoyulub, müalicə təqdim ediləcək. Yəni, burada məsələn, deyək ki, pişiyim qrip olub, nə edim ki, sağalsın. Burada tutar ki, baytar cavab verir, antibiotiklərlə inyeksiya eləmək, müalicə və immuniteti gücləndirmək üçün filan preparatdan istifadə olunmalıdır. Bu şəkildə layihənin sonrakı versiyasında səsli axtarış olacaq, daha sonra isə Big Data və süni zəkə mərhələsinə keçilirdi. Bizim əsas layihəmiz budur, Baytaraz. İnternetdən baytar.az yazsaq, yeri platformaya girəcək. Hal-hazırda istifadə olunur.